Bəli, İntiqam müəllimin növbəti tələbəsi, üçüncü tələbəsi gəlir. Vüsal Nəsirovu istəyirəm dəvət edim yanıma. Belə deyək, ağ geyimdə xüsusən seçilir mənim gəldik iştirakçıların arasında. Vüsal, axşamı xeyir olsun. Axşamınız xeyir olsun. Əsas odur, bugünlə İfa'nla gərək seçiləsən. Nəzərə al. Bəli, İfa elədiyi mahnı Frank Sinatra New York olacaq. Buyur, dəstək istəyə bilərsən. Sənin son dəqiqələrdir, çünki bilirsən, birazdan artıq səs vermə də yekunlaşacaq və tamaşaçıların göndərdiyi SMS-lər hesablanacaq. Buyur, dəstək də istə. Bütün dostlarıma səs gözləyirəm və İsveçdə yaşayan yaxınlarımdan səs gözləyirəm. Yaxşı, Vüsal, səhnəyə yola salaq. Mən onun əvəzinə onun SMS kodunu xatırlatmaq istəyirəm ki, 54-dür, 1 səs üçün 88, 73-ə, 10 səs üçün 88, 75-ə və 50 səs üçün 88-20-yə səs verin. Dəstək olun, əgər təbii ki, sənin insanın ifasını bəyənsəniz. I fell in love with you. You turned my whole world upside down. Seçimim İntiqam Kərimov. Axırı şeydir. Çox təəccübləndirdin ha. If I am king of the hill, müğənnə bir gözəlliyi var ki, müğənnə axşama noxtayla yuxarı noxtalarında sizəz olur. Spreading the news, I'm leaving today.
Vüsal. Təşəkkürlər sənə. Yola salırıq səni də və sonuncu iştirakçı. Niyə New York birazdan danışarıq? Sonuncu iştirakçı gəlir. Elnarə Bəxtiyarlı, Mirəli Cavadov, Vüsal Nəsirov və Əli Səfa Qasımov. Növbəti dördlü və İntiqam müəllim üçün həyəcanlı anlar. Seçim sizdə olacaq. Amma İntiqam müəllim elə də çox həyəcanlanan oxşamır ha, iştirakçı. O içində yaşayır, o həyəcanı içində yaşayır. Gecənin bu saatindəndir, ya nədəndir? Beləliklə stop deyək və nəticələri hesablayaq. Gəl. Ay İntiqam. Hə. Ruslara bax. Nəticələri zəhmət olmasa. Bəlli edin və birinci kim olacaq? Birinci. Bizimlə qalır. Mirəli Cavadov. Mirəli Cavadov. İkinci kim olacaq? Vüsal Nəsirov. Təbrik edirik Vüsal. İntiqam müəllim. Deməli, İntiqam müəllim isə Elnarə və Əli Səfa arasında seçim eləyəcək indi. Dünən axşamla bu yana Əli Səfa mənə deyir ki... Musiqin səsini biraz alaq, aha. Əli Səfa dünəndən məni şantaj eləyir. Ki, müəllim, məni çıxaracaqsan, məni çıxaracaqsan. Mən əvvəla heç qadın ki seçmirəm. Mən ifaya görə qiymət verirəm. Əli Səfanı da çox istəyirəm, Elnarəni də çox istəyirəm. İntiqam müəllim, Əli Səfa bunu dünəndən deyirsə özündən əmin deyildimi, ifasından əmin deyildimi? Yəni ki, sonluğa qalacaq. Yox, deyir ki, mən milli musiqi oxuduğum üçün məni çıxaracaqsan. Amma valla milli musiqi söhbəti yoxdur burada. Yox, milli musiqi bizim üçün bütün musiqilərdən üstündür. Yox, mən milli musiqiyə görə... Azərbaycan idi. Əli Səfa daha çox o yöndə ifalar edir. Yox, onun mənada demirəm. Digər iştirakçılar türk dilində və ingilis dilində oxudurlar. Salam əleyküm. Sənə gətirmirəm. Özüm ikindir. İstəyirsən götürsən, layihəni tərk edirsən ha. Yəni, onu biləsən. Tərk. Nə baxayım? Çaşıb götürsə o layihəni. Və seçiminiz? İstəyən gəlsin, verin çıxsın, geçsin. Verin, gedin. Buyurun. Mən istəyirəm Elnarə qalsın. Amma Əli Səfa çox gözəl ifaçıdır. Səni təbrik edirəm. Mən də sənin yanındayım həmişə. Vallahi. Bəli. Bu deməkdir ki, İntiqam müəllimi şantaj eləmək heç cürə mümkün deyil. Alınmadı Əli Səfa da. Uğurlar sizə də. Təşəkkürlər, yolunuz açıq olsun deyirik.